Bugün sizə Abşeron rayonunun Masazır qəsəbəsində rəqibi olmayan 3 otaqlı evimizin təqdimatındayım. Hörmətli izləyicilərimiz, indicə satışa çıxdı. Axşam saatlardır. Çəkib sizə təqdimat edirəm. Hörmətli izləyicilərimiz, Sot yarım torpaq sahəsində geniş 3 otaqlı evimizin təqdimatındayım. Həyətyanı sahəsinə rahat şəkildə 2 avtomobil daxil olur. Tam etdaşlardan üzlənilib, həyətə daxil olan avtomobil qapısı həyətin işıqlanmasına kimi hər birisi mövcuddur. Ən əsas da odur ki, həyətyanı sahəsinə heç bir pəncərə baxmır. Qapının önündə də 2 avtomobil saxlamaq üçün kifayət qədər ərazisi var, yəni məhlə genişdir. Hündür zirzəmiyə malikdir, alt hissəsində artıq əşyalarınızı yerləşdirə bilərsiniz. Şəbəkə qara pəncərələr özə evə bir xüsusi gözəlliyi qatır. Gördüyünüz kimi möhtəşəm, gözəl üz görünüşü var. Bu hissədə teras hissəsidir. Evdə sadəcə 2 tamamlanma işi qalıb, sabah da günortaya kimi onlar tamamlanacaq. Gördüyünüz bu hissəyə mərcəri yığılacaq. Bir də sanitar qovşağının asma tabanı. Onlar da hər birisi alınıb, inşallah sabah dediyim kimi, günorta saatlarına kimi hər birisi tamamlanacaq. Yerdən kürsüyə özünüz şahitsiniz. 7 daş kürsülüdür. Digər hissədə gül əkmək üçün kiçik sahədə olsa saxlanılıb, əlavə istəsəniz artıra da bilərsiniz. Burada yerləşir. Kombi üçün yer ayrılıb. İstipolun xəttləri bu isə bütün kommunal xəttləri kombinin yaxınlığındadır. Bir daha həyətyanı sahəsini göstərim. Təqdimatımız uzun çəkə bilər. Hər şeyi incəlinə kimi izah etmək istəyirəm. Qoşa daşla inşa olunub, hörmətli izləyicilər. Fundament kəmər hər birisi var. Tikinti və təmir zamanı bütün işlər video qeydiyyata alınıb. Gəlib yaxından özünüzlə tanış ola bilərsiniz. Qranit metal gördüyünüz hissələr hər birisi istipoldan təchiz olunub. Geniş dəhlizi var. Sağ tərəfdə yerləşir evimizin belə bir gözəl mətbəxi yerləşir. Gördüyünüz kimi çıl-çıraqlarına kimi, füqununa kimi pəncərəsi önünə baxır. Bütün kommunallar da mətbəxdə mövcuddur. Xatırladım ki, evimiz kubçalıdır, dövlət ipotekasına yararlıdır. Sanitar qovşağı, mətbəx, dəhliz, istipoldan təchiz olunub. Bu hissədə yerləşir evimizin gözəl, möhtəşəm qonaq otağı. Rəy çanaqları hər birisi bir-birini tamamlayır, hörmətli izləyicilərimiz. Ən yaxşısından istifadə olunub. Burada yerləşdiyini gördüyünüz kimi qonaq otağıdır. Yenə də şəbəkə pəncərə həyətyanı sahəsinə baxır. Çıl-çıraqlarına kimi hər birisi bəzədilib. Burada yerləşir valideyn yataq otağı. Axşam çəkilişindəyik. İndi inşallah gündüz qismət olsa gəlsəniz baxmağa. Aynaların hər birisinin qarşısı açıqdır. Yəni birləşik deyil, bağlı deyil. Burada gördüyünüz kimi taxt arxalarına, naçniklərine kimi, çılçıraqlarına kimi hər birisi asılıbdır. Burada yerləşir uşaq otağı. Hörmətli izləyicilərimiz, gördüyünüz kimi sanitar qovşağının asma tabanında alınıb, sabah inşallah otaq tamamlanacaq. Burada yerləşir sanitar qovşaq. Baxın, belə bir gözəl sanitar qovşağı var və tabanı da dediyim kimi sabah tamamlanır. Və çorlu qata baxın, hörmətli izləyicilərimiz. 3,5 santim qalınlığında çorlu qatdan istifadə olunub ki, deyərdim ki, bu dəqiqə 140, 150, 160 minlik evlərdə o çorlu qat atılmır. Yəni, belə deyim, anlayışı olanlar biləcək, abloşkadan istifadə edirlər. Amma bizdə gördüyünüz kimi çorlu qata kimi hər birisi keyfiyyətçisindən istifadə edir. Təbii ki, keyfiyyətə qaçdıqca qiymət də yüksək olmalıdır. Hörmətli izləyicilərimiz, gözəl qiymətə təklif olunur. Kupçalı 85 min startlı qiymət. Real müştərilərdən təbii ki, qiymətlə razılaşmaq da olacaq. Sadəcə neyinisi 051 635 17 97 nömrəmizdə əlaqə saxlayıb gəlib bu evimizə sahib olursunuz. İlk bizim səhifədə inşallah sabah digər əmlakçılar, qardaşlar da gəlib təqdimatını edəcəklər. İzlədiyi üçün hər birinizə təşəkkür edirəm.